13 apreldə 23:30-da Sevinç Osman qızı ilə canlı yayında müsahibəm olmalıydı. 15 dəqiqə qalmış evdəki bütün aparatlarda, internetdə, telefon əlaqəsi də kəsildi. Bundan sonrasını bilirsiniz, səhərsi günə qədər davam elədi, sonra qısa müddətdə telefonu verdilər, amma internet ondan sonra tam kəsili qalıb. Telefon da belə olur, gündüzlər işləyir mobil rabitə, axşam söndürülür. Demək, telefon da bu qaydadadır. Mən hər ehtimala qarşı bütün o belə deyək, texniki problemlər ehtimalını aradan qaldırmaqdan ötürü, hərçənd ki, mənə aydın idi ki, bu texniki deyil, hər kəs özü düşünsün, 4 aparatda internetə qoşulu eyni vaxtda necə ola bilər ki, internet və mobil rabitə təsadüfən kəsilsin və səhərsi gün yenidən eyni saatda açılsın. Təbii ki, bu siyasi qərara bağlı idi və mənim canlı yayın çıxışlarımın qarşısını almaqla bağlı idi. Amma mən hər ehtimala qarşı yeni bir modem aldım. Deməli, əvvəllər uzun müddət müştərisi olduğum SAS şirkətindən naqilsiz Wi-Fi verən yeni bir modem aldım. Deməli, modemi gətirdik, işləmədi. Şirkətdən əməkdaş dəvət elədim. Təəccübləndi. Bilmir axı siyasi tərəfini. Deyir, necə olur ki, bu təzə modemdir. Şirkətdə işləyir, amma sizin evdə işləmir. Götürüb getdilər deməli modemi. 3 günə sizə cavab verərik, keçib üstündən. Əksinə nə elədilər? O modemi ki, mən kimə aldırmışdım, o adamı tutdular. İslam İslamzadə AXCP fəalı 30 sutka ona həbs verdilər. Baxın. Əlavə bir telefon aldım. Təbii ki, öz adıma yox. Amma yenə də hardansa müəyyənləşdirdilər nömrəni, evdə işləmədi. Baxın, deməli, oldu artıq 6 aparat. Və indi mənim hər iki modemim SAS şirkətindədir, yeri gəlmişkən. Mən ora gedə bilmirəm, gedənləri tuturlar, İslam İslamzadənin olduğu kimi. Jurnalistlərə müraciət edirəm ki, kimin imkanı və marağı varsa, onu bir maraqlansın ki, nə oldu bəs mənim o iki modemimdən nə xəbər oldu? Onlar nə zaman mənə qaytaracaqlar o modemləri və ümumiyyətlə necə izahat verirlər bu baş verənlərə? Və nəhayət, bir neçə gün bundan qabaq Azadlıq qəzetinin əməkdaşı Təzəxan Mirələmli gəldi. Müsahibə almaq istəyirdi. Mən də həmin gün üçün artıq Azadlıq radiosu ilə vədələşmişdim. Ona xahiş elədim ki, sən səhərsi gün gələrsin. Çıxıb gedən zaman 3-4 nəfər mülkü geyimli apardı, 5 saat saxladılar Təzəxan Mirələmlini. Ardınca Azad Söz kanalından Fatimə Mövlamlı gəlib müsahibə aldı. Çox həyəcanlı idi. Burada planlar qururdu ki, necə etsin ki, o müsahibəni gizlətsin, apara bilsin. Amma sonradan xəbərim oldu ki, o öz üzərinə düşən eləyib əslində. Aparıb müsahibəni təhvil verib digər həmkarı Teymur Kərimova, amma onun adamı döyüblər, avadanlıqlarına xəsarət yetiriblər və müsahibəni götürüblər. Baxın, deməli, eyni vaxtda internet və telefonlar kəsilir. Ondan hələ əvvəl mənim həm köməkçim, həm mühafizəçilərim həbs olunurlar. Sonra mənim xahiş edib modem aldırdığım cəbhəçi həbs olunur. Evimə gələn jurnalistlər həbs olunur, döyülür, əlindən video kart alınır. Bunun hamısı blokadadır və bir mənalı şəkildə dövlət rəhbərliyinin tapşırığı ilə həyata keçirilən blokadadır. Və işin bir pis tərəfi də ondadır ki, mən ictimaiyyətin diqqətini ona cəlb eləmək istəyirəm. Bilirsiniz, bizim ölkəmizdə hər şey monopoliyadadır axı. Baxın, mənim indi telefonum, həyat yoldaşımın telefonu, biz Azərsel'in uzun müddətli müştəriləriyik. Azərsel kimindir? Jurnalist araşdırmalarına görə hakim ailəyə məxsusdur. Deməli, siyasi hakimiyyət əlində İlham Əliyevin, hüquq mühafizə orqanları, məhkəmələr əlində,
şirkətlər əlində və ona görə də indi mənim bütün deməli fundamental hüquqlarımı çox rahatlıqla pozur. Niyə görə hesab edirəm ki, o pozur? Çünki İlham Əliyevin 19 martda etdiyi çıxış vardı ki, müxalifəti, xüsusən bizi işarə edərək Milli Şuranı və Xalq Cəbhəsini düşmən elan etmişdi. Ondan sonra bu şeylər başlandı. Bir neçə gün sonra Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu həbs olundu. Ondan sonra artıq səhv eləmirəmsə 20 nəfər keçib artıq həbslər, 4 nəfər jurnalistdir, deməli 9 nəfər Xalq Cəbhəsinin üzvüdür, ADR hərəkatının 2 üzvü, Müsəlman Birliyi hərəkatının 2 üzvü, hüquq müdafiəçisi Elçin Məmməd və s. Bu günlərdə elə Xalq Cəbhəsinin funksioneri Əlzamin Salayev hazırlıq məhkəməsində. Dünyada belə şey yoxdur. Vaxtilə İlham Əliyev deyəndə ki, bizim analogsuzuq, biz biraz təəccüblənmişdik. Görün, nə qədər məsələdə biz analogsuzuq artıq. Harada görünüb ki, məhkəmənin hazırlığı iclasında artıq adama bir saatin içində 2 il 3 ay müddətini azadlıqdan məhrum edirlər. Hələ məhkəmənin hazırlıq iclasında. Əlzamin Salayev də o şəkildə həbs olunub və mənim evimə öz təşəbbüsü ilə, açıq mən indi riskli olduğuna görə heç kimi heç nə demirəm. Öz təşəbbüsü ilə özü marketə gedən zaman, deməli, mənim ictimai əsaslarla tədbirdə mühafizə eləyən, indi şəkillərini çox adam görür, Niyaməddin bəy, o, deməli, bazarlıq eləyib evə gəlmişdi. Mən dedim ki, sən neynəmsən, səni indi burada kamera quraşdırıblar, səni çıxan kimi həbs eləyəcəklər, həbs elədilər, məklə, cəmiyyət səhqə də ona veriblər. Yəni, bu qəbul edilməz bir hərəkətdir. 21-ci əsrin 20-ci ilində Avropa Şurasının üzvü olan ölkədə müxalifət partiya sədrinə qarşı bu edilənlər bütün əndazələrin aşılmağıdır. Və yeri gəlmişkən, mən bir məsələyə də diqqəti cəlb eləmək istəyirəm. Azərbaycan cəmiyyəti bilməlidir ki, bugün mənə qarşı tətbiq edilən bu internet blokadası əgər uğurlu nəticələnsə hökumət üçün, yəni cəmiyyətin böyük bir etirazı olmasa, əks təsir verməsə, bu prezident kimi gələcəkdə başqa müxalifətçilərə və ictimai siyasi xadimlərə tətbiq olunacaq. Çox uzağa getmək lazım deyil misal üçün. Hökumət bir sıra repressiv tədbirləri mənim üzərində başlayıb birinci, ilk mənim üzərində sınaqdan keçib. 15 il bundan qabaq mən pasportdan məhrum edilmişəm. O zaman adamlar təsəvvür eləmirdi. Necə yəni, adamı necə pasportdan məhrum eləyərlər? Nəsə bir sirri bir səbəb axtarırdılar. Başa düşmürdülər ki, bu da repressiyanın bir növüdür. Amma sonra gördünüz nə qədər adam Azərbaycanda xaricə çıxışına qadağa qoyuldu. 2012-ci ildən mənim qaynım girov götürülüb həbs olundu. 2012-ci il, 8 il bundan qabaq. Mən o zaman ilkin mərhələdə çətinlik çəkirdim başa salmağa ki, bu adamı girov götürüblər mənə görə. Hələ yox idi, bu geniş yayılmamışdı. Amma sonra gördünüz nə qədər adamların ailə üzvlərini girov götürdülər. Xaricdəki deməli, siyasi fəaliyyətlə məşğul olanların, elə ölkənin içində də nə qədər adamın ailəsinə qarşı belə tədbirlər görüldü. İlk dəfə ofisdən çıxarmaq, ofisi əlindən alınmaq Xalq Cəbhəsinə qarşı tətbiq olunur. Bu, axırıncını demirəm. Cəmiyyət bunu 2014-cü ildə bizim partladılan, qazla partladılan ofisimizdən xəbərdar idi. O, bizim çıxarıldığımız 7-ci ofisdir. 93-cü ildən Heydər Əliyev hakimiyyətə gələn kimi birinci işi Xalq Cəbhəsini ofisdən məhrum eləmək olub. Ondan sonra 2005-ci ildə, sonrakı illərdə ofisimiz əlimizdən alınıb, qaynaqlanıb, qazla partladılıb. İndi görün, nə qədər təşkilatın, ictimai siyasi təşkilatın ofisini əlindən alıblar. O da deməli, prezident uğurla alındı hökumət üçün, başqalarına da tətbiq elədilər. O cümlədən də başqa bir sıra məsələlərlə bağlı. Məsələn, bizim təşkilatımızın çoxlu dublikatlarını çıxartdılar AXCP adı ilə. Sonra fikir verdiniz, onu başqa partiyalara da şamil eləməyə başladılar. Başqa, hətta deputatlığa namizədlərə şamil eləməyə başladılar. O dublikat söhbətindən sonra əvvəl AXCP-nin dublikatlarını çıxarırdılar, nüsxələrini çıxarırdılar. O deyirdi mənəm AXCP, bu deyirdi mənəm AXCP. Onu da hamısı hökumətin bizə qarşı tətbiq elədiyidir. Hamısını sadalamıram. Onu sadəcə demək istəyirəm ki, hökumət mənə tətbiq elədiyi həmin o repressiyaları bir müddətdən sonra hamı üçün başlayır tətbiq eləməyə. Ona görə də bugün Azərbaycan cəmiyyətində heç kim düşünməsin ki, bu məsələ Əli Kərimlinin şəxsi məsələsidir. Mən özümün hansısa davama görə bu məhrumiyyəti yaşamıram. Yeri gəlmişəm, mənə siz gəlməmişdən az əvvəl məlumat verdilər telefonla. Dünən Azərbaycanın ictimai siyasi xadimlərinin, vətəndaş cəmiyyəti təmsilçilərinin çox geniş bir heyət birgə bəyanatı olub. Mən həmin şəxslərə, bütövlükdə onların simasında bu son blokada günlərində mənimlə həmrəylik nümayiş etdirən hər kəsə
bir daha öz təşəkkürümü bildirirəm. Və hesab edirəm ki, məhz ölkənin demokratik elitasının bu mövqeyi hökumətin planlarını xeyli dərəcədə bərbad eləyəcək, alınmayacaq bu planlar. Yəni, bəlkə də hökumət elə gəlirdi ki, aha, bir təşkilatı, onun funksionerlərini təcrid eləməklə cəmiyyət səssiz qalacaq, xalqdan dəstək olmayacaq və onlar da bu qüvvəni izolyasiyada, təcriddə saxlaya biləcəklər. Amma cəmiyyətin reaksiyası çox yaxşıdır. Mən məlumat alıram ki, xalqın bütün sosial şəbəkələrdə verdiyi reaksiyalar çox pozitivdir və bu məni əlbəttə məmnun eləyir və hökumət də bunu anlamalıdır ki, bu tədbirlər bu merang effekti verəcək. Bəli, məni neçə gündür internetdən məhrum eləyiblər, canlı yayın müsahibələri verməyimə mani olurlar, son günlərdə hətta yazı, video yazı ilə müsahibələrə də mani olurlar. Amma mən inanıram ki, bu müvəqqəti olacaq. Çünki cəmiyyətdə böyük bir təpki yaranır bu siyasətə qarşı və mən buna görə cəmiyyətimizə minnətdaram. Sosial media hesablarınızın ələ keçirildiyi barədə məlumatlar var, bəs onları geri qaytarmaq mümkün oldumu və hansı hesablarınız ələ keçirilib? Hə, burada bir dəqiqləşdirmə eləyim. Mənim birbaşa əlaqəm yoxdur, telefonla danışıram, bəzən təhrif olmur. Sosial media hesablarım yox, yazışma, əlaqə, ikili əlaqə hesablarımı ələ keçirdilər, deyəcəm necə. Niyə görə əsas mənim cəmiyyət məni izləyir Facebook səhifəmdən o ələ keçməyib? Instagramdakı hesabım ələ keçməyib, Twitterdəki hesabım ələ keçməyib. Niyə ələ keçməyib? Çünki mən neçə müddətdir bilirəm ki, hökumət onları ələ keçirmək üçün ov dalınca qaçır. Ona görə də onların heç birini özüm şəxsən idarə eləmirəm. Mənim telefonumdan idarə olunmur. Çünki mən bunu gördüm ki, 2018-ci ildə, may ayında Xalq Cəbhəsinin gənclərindən Aqil Məhərrəmli həbs olundu. O Salih Rüstəmli işi ilə bağlı, Xalq Cəbhəsinə, siyasi məhbuslara yardımla bağlı yadınızda var. Bir böyük cinayət iş açdılar, mən də ora qoşmaq istəyirdilər. Həmin o iş üzrə Aqil Məhərrəmli həbs olundu. O zaman mən ona imkan vermişdim ki, mənim Instagram hesabımın onun çıxışı olsun ki, mən toplantılarda filanda olanda o reaksiya verə bilsin. Deməli, onu həbs eləyən kimi birinci adamı güya pul qaçaqmalçılığına görə həbs eləyiblər. Telefonunu aldılar və mənim Instagram hesabımı sildilər. Facebook səhifəmdə bir neçə dəfə ələ keçirmişdilər. Ona görə mən bilirdim ki, onlar axtarırlar və bütün deməli bu əsas tirajlı səhifələrimi özüm şəxsən idarə eləmirəm. Admin heyəti deməli başqalarıdır. Ona görə onların hamısı salamatdır. Amma bəs necə, nə edirlər? Mənim internetə girişim yoxdur telefon vasitəsilə. Deməli və telefonu da o zaman almışam köməkçimin adına. Köməkçimi həbs edib onun telefonunu götürüblər. Faiq Əmirovun. Deməli, oradan sahib kimi müdaxilə edirlər. WhatsApp, Signal, Telegram bu hesablara, yəni o yazışmalarıma çıxmaqdan ötürü. Yəni bu geniş mənim sosial şəbəkə hesablarım deyil, daha çox öz yaxın çevrəmlə ünsiyyət hesablarıdır. WhatsApp, Signal, Telegram və s. bu hesablara. Deməli, onda necə ələ keçirdilər? Axı mənim demək özümün imkanım yoxdur internetə girib müdafiə eləyim hesabımı. Məsələn, WhatsApp mesaj göndərir ki, sənin hesabına müdaxilə var, sən gir müdafiə elə öz hesabını. Mənim internetim olsa, mən bu hücumu dəf eləyərəm. Bu 50 dəfə bu hücumlar mənə olub, mən bunu dəf eləmişəm, bunları bilirəm. Amma indi mən girə bilmirəm internetə. Azərsel isə, yəqin ki, deməli, onlara kömək eləyir, bir yerdədirlər və mən internetə girə bilmədiyim dövrdə artıq deməli mənim hesablarımı ələ keçirdilər. Necə eləyirlər? İndi mənim jurnalistlərin əksəriyyətinin bildiyi telefonum var. İctimaiyyət yeni ictimaiyyət bilir. Həmin o nömrəmi artıq başqa bir aparatdan qoşublar. Deməli artıq o nömrəni mən hətta bu gün internetim açılsa da özümün olmayacaq artıq o WhatsApp, o Signal, o Telegram hesabları. O nömrələri artıq Azərselin köməyi ilə əlimdən alıblar. Yəni bu birbaşa Konstitusiyanın mənə verdiyi hüquqların pozulmasıdır. Mənim şəxsi yazışma sirrlərimin müdaxilədir. Bunlar birbaşa mənim şəxsi yazışmalarıma müdaxilə ediblər. Orada heç bir şey yoxdur. Onu müdaxilə edib nə edəcəklər ki, biz hər şeyi qanun çərçivəsində eləmişik. Heç bir kompromatımız yoxdur. Hansı sosial şəbəkə ələ keçirirlər, keçirsinlər. Ondan getmir söhbət. Amma söhbət dövlət səviyyəsində kiber cinayətkarlıqdan gedir. Bax, dövlət səviyyəsində oturublar bütün o qüvvələr ki, onlar düşmənlə məşğul olmalıdır, Ermənistanla, işğalçı ilə məşğul olmalıdır. Oturub onlar baş sındırırlar. O xaricdə oxumuş mütəxəssisləri, proqramçıları gətiriblər. Əli Kərimlinin WhatsApp hesabını sındırağın. Sındırdınız. Nə bilim, filan hesabını sındırağın. Sındırdınız.
blokad eləyək, jurnalisti tutaq, video kartı əlindən alaq. Bax, dövlət səviyyəsində bu işlə məşğuldurlar. Əli bəy, baş verənlər iqtidar müxalifəti münasibətləri baxımından doğrudan da acı təəssüf doğurur. Bəs siz özünüz bu münasibətləri necə görmək istəyərdiniz? Mən hər zaman demişəm ki, mən sivil münasibətlərdən yanayım. Açığı, İlham Əliyevin bu kampaniyanı niyə başlattığı özü bir təəccüb doğurur. Birdən birə qalxıb 19 martda karantin vaxtı, heç bir kütləvi aksiya yox gündəmdə. Yəni, bu demək deyil, miting vaxtı bunu eləmək lazımdır. Amma yenə bir bəhanə olur da, miting vaxtı əgər durub dövlət başçısı bizi düşmən elan eləsə, biz hansı ki miting təyin etmişik, cəmaat küçələrə çağırmışıq, demək olar ki, əsəbləri dözməyib, mitingdən narahat olub eləyir. Biz bax, dövlətdən qabaq özümüz karantin elan eləmişik. Rəsmən elan eləmişik ki, bütün partiya toplantıları dayandırılır. Biz birinci təşəbbüs eləmişik hökumətə ki, karantin tətbiq olunsun. Koronavirusla mübarizədə insanların özünü təcridi lazım. Bütün dünya bu yoluna gedir, biz də bu yoluna gedək. Yəni, nəinki miting çağırışları yoxdur bizim tərəfimizdən? Ümumiyyətlə, heç bir toplantı da yoxdur. Bütün çıxışlarımız da yalnız təkliflər vermək üzərindədir. Və belə bir vaxtda çıxır televiziya və müxalifəti düşmən elan edir, 5-ci kolona elan edir. Bu, tamamilə yersiz bir çıxış idi, agresiv bir çıxış idi. Və şəxsən İlham Əliyevin qeyri-tolerant olmağının nümayişidir. Biz nə dedik ki, nə elədik ki, düşmən olduq? Gəlin düşünək, biraz əvvəl vurguladım. Hansısa antikonstitusion fəaliyyətimiz yox. Hətta konstitusiya çərçivəsində kütləvi aksiyalar, çağırışımız belə yox. Ancaq bu müddət ərzində bizim çağırışlarımız nə olub? Koronavirusla bağlı profilaktik tədbirlər görmək, hansı ki o tədbirə çox faydalı idi. Baxın, mən nə deyirdim? Süni nəfəs aparatları alınsın. Çox almadılar, amma 200-ünü aldılar. Status yazmışdım ki, 15 apreldə istilik sistemi, mərkəzləşmiş istilik sistemi ənənəvi olaraq keçirilir. Amma indi koronavirusla bağlı insanların immun sistemi güclü olsun deyə lazımdır ki, o mərkəzləşmiş istilik sistemi işləsin. 15 apreldə kəsməyin, havalar da qızmayıb hələ. Çox təəccüblü də olsa onu nəzərə alıblar deyəsən. 25-nə qədər uzadıblar. Yəni, mənim çağırışlarım profilaktika ilə bağlıdır. Deyirdim ki, karantində olan adamları aparıb çadırda bu qışın günündə saxlamayın. Otellərdə yerləşdirin. Sonradan ağılları kəsdi elədilər. Pis deyirdim. Deyirdim ki, vaxtında İranla sərhədli bağlamaq lazımdır ki, bizə gec gəlib çıxsın. Bu cür çağırışlar edirdim və insanların sosial problemləri ilə bağlı çağırışlar etmişəm. Və məncə, hökuməti əsas özündən çıxardan bu olub. Mən indi düşünürəm, bu müddət ərzində mənim hansı çıxışlarım, hansı çağırışlarım hökumətin, şəxsən İlham Əliyevin o səbir kəsasını daşdırıb, ki o belə emosional vəziyyətdə, hər fürsətdə çıxış eləyən kimi başlayır, 5-ci kolon, xəyanətkarlar, düşmənlər və s. nədir? Çünki mən millətə izah eləmişəm ki, bizim yetərincə pulumuz var və siz evdə oturduğunuz müddətdə sizin ərzaq probleminiz olmamalıdır. Sizin dərman probleminiz olmamalıdır. Bizdən çox-çox kasıb ölkələr əgər öz evdə, karantində oturmuş vətəndaşına yardım eləyə bilirsə, biz də bunu eləyə bilməliyik. Mən bunu rəqəmlərlə ortaya qoymuşam ki, baxın, o ölkələr ki, misal üçün, mən indi sadalamaq istəmirəm, Almaniyadan, Kanadadan, Amerikadan danışmayayım da, indi o desə deyəcəklər, onlar inkişaf edib və s. və ilaxır. Türkiyə, qardaş Türkiyə, 453 milyard xarici borcu var. Cəmi böhrandan qabaq 141 milyard rezervi vardı. İndi bilmirəm, yəqin ki, azalmış olar. Amma hələ ilkin mərhələdə, mən internetdə izləyə bilən mərhələdə 15 milyardlıq deməli bir paket ayırmışdı. Yəni, rezervinin bütün dövlət ehtiyatlarının 10%-dən artığını. Gürcüstan, Gürcüstanın nümunəsi ümumiyyətlə Azərbaycan hakimiyyətini ifşə edir. Baxın, deməli, borcu, xarici borcları bizdən çox, bizim yarımız qədər əhalisi olan bir ölkədir. Amma 14 milyard dollar onların xarici borcu var, 10 milyard ətrafında bizim. Deməli, xarici borcları bizdən çoxdur. Başa düşmək olar da, sərvətləri çox deyil. Deməli, valyuta rezervləri cəmi 3,2 milyard. Cəmi 3,2 milyard. Bizim nə qədər? Böhrandan qabaq 52 milyard deyirdi İlham Əliyev. 3,2 milyard. Onlar bütün rezervlərinin 22%-ni yönəltdilər xalqa dəstək üçün. Bəs Azərbaycan da qədər yönəltdi. Azərbaycanın yönəltdiyi pul Azərbaycanın rəsmi rezervlərinin 1,2%-i qədərdir. Və özü də fəxrlə də deyirlər ki, hələ büdcədə də 2,5 milyard manatda profisitimiz var. Yaxşı, büdcədə profisitim var.
Rezervdə 52 milyard pulun var, olsun 50 milyard. Tutaq ki, 2 milyardı artıq azalıb tutaq ki. Niyə bu cəmaata kömək eləmirsən? Və bizim kömək istədiyimiz, verdiyimiz təklifin qiyməti də nə idi? Bir ay versəydin, məsələn 6-7 milyon əhaliyə 300 manatdan, mən bunu təklif eləmişdim. Bu olacaqdı, deməli 1 milyard ya da 1.2 milyard dollar. 2 ay versəydin, uzağa başı olardı, bu 2.5 milyard dollar. Yaxşı, bu rezerv nədən ötürü toplanı, baxı. Mən başa düşə bilmirəm. Bu millətin deyil bu rezerv. Yoxsa bəlkə onu artıq özünküləşdiriblər. Bəlkə artıq İlham Əliyev deyir ki, millətə dəxli yoxdur bu dövlət rezervlərinin, valyuta rezervlərinin. Bax, bu rezerv millətindirsə, həmin o neft pullarından necə vaxtı ilə o mənasız Avropa oyunlarına 8 milyard xərcləmisiniz, necə Azərbaycanın həmin o pulundan cəmi 2 il ərzində ancaq bir bank vasitəsilə, deməli Danske Bank vasitəsilə 3 milyard Azərbaycan landramatı projesi ilə pul daşınıb Londondakı 4 şirkətə. Ancaq 2 ildə bir bank vasitəsilə, indi təsəvvür elə, əziz həmvətən, təsəvvür elə, göründə hamısı bir yerdə nə qədər pul daşınıb. İndi mən də deyirəm ki, onun az bir qismi qədər bu millətə də verilsin pul. Eybi yox olmasın, bizim rezervimiz 52 milyard olsun, 48 milyard. Güya bu millət üçün bu çox mu önəmlidir, ona görə az qalsın bu. Mən də deyirəm ki, bu millətin uşaqlarına uşaq pulu ver. Deyirəm ki, ertələmə tibbi sığortanı. Niyə iki iş bir olan kimi, çətinlik yaranan kimi, aha, hardan kəsək? Millətin tibbi sığortasından. Bu ilə vəd olunmuş sığorta bu il olmasın, qalsın gələnlər. Niyə? Pulumuz azalar birdən. Kim üçün yığırsınız bu pulları? Kim üçün? Əgər o pul bu millətindirsə, indiki bu ağır günündə millət üçün sərf olunmalıdır. Bax, bizim çıxışlarımız, mən istəyirəm ki, bizim hörmətli tamaşaçılarımız, millətimiz bilsin ki, mən bu hökumətdən heç nə istəmədim ki, onlar da mənə belə qəzəblənsinlər. Əksinə, bütün bax əvvəlki olan fəaliyyətimizə baxmayaraq, bizim uzun müddətdir ki, hökumətlə münasibətlərimiz sərtdir. Nə ilə bağlıdır bu sərtlik? Sadəcə biz prinsipial müxalifətçilik eləyirik, həqiqətləri deyirik, hökumətin də başı götürmür belə şeyləri. Bizə münasibətdə sərtdir, mən sadalamayım indi ki, təzədən mənə indiyəcə nələr ediblər. Bizim izləyən adamlar bilirlər. Amma bütün bunlardan sonra, bəli, mənə də təklif olundu ki, gəl o hökumətin İlham Əliyevin cızdığı o yeni konfigurasiya dediyi konfigurasiyada iştirak elə. Mənası da buydu ki, özünüzlə bağlı nə təklifiniz var, gəlin deyin. Yəni, mən gedib o prosesdə iştirak eləyərdim, ofis məsələmi qaldıra bilərdim, pasport məsələmi qaldıra bilərdim, yaxınlarıma olan təzyiqlər məsələsini qaldıra bilərdim. Amma mən nə dedim? Dedim ki, əgər iqtidarla müxalifət arasında bir diyaloq olacaqsa, bu millətin problemlərinin müzakirəsinə həsr olunmalıdır. Mən şəxsi məsələmi danışmağa getmək istəmirəm. Mən dözərəm, əziyyətdir, amma dözərəm. Pasportsuzza, ofissizza, başqa problemlərsizza dözərəm. Amma millətin problemləri orada danışılacaqmı? Mən istəyirəm orada biz seçki islahatını danışaq. Mən istəyirəm orada biz sərbəst toplaşma azadlığını danışaq. Mən istəyirəm orada biz siyasi məhbusların taleyini danışaq. Mən istəyirəm ki, orada biz ölkədəki hal-hazırki dövrdə kəskinləşmiş bu münasibətlərin perspektivləri və Qarabağ təhlükəsizliyi məsələsini danışaq. İndi bu məsələləri danışmaq antimillilik olur. Nə demək istəyir İlham Əliyev? Deməli, Qarabağdan danışmaq istədiyimizə görə, təhlükəsizliyi məsələlərini danışmaq istədiyimizə görə, siyasi məhbus məsələsini danışmaq istədiyimizə, seçki istədiyimizə görə biz antimillilik oluruq. Bu ölkənin sərvətlərini daşıyıb xaricə yığanlar milli olur. Necə olur bu? Ölkənin insanlarını şərriyib həbs eləyənlər sən demə milliymiş. Sərvətlərini talan edib ofşorlara daşıyanlar milliymiş. Ölkədəki bütün iqtisadi sferalara əl qoyanlar milliymiş. Amma sən cəsarət eləyib o əzilən insanın haqqını tələb elədiyi və görə olursan antimilli. Nə eləmişik antimilli olub? Azərbaycan dövləti üçün vuruşmuşuq, Azərbaycan dövlətinə istiqlal qazandırmışıq. Bugünkü hökumətdə olanların hansı iştirak eləyib o prosesdə? Mən o zaman Gənclər Hərəkatının rəhbərlərindən biriydim. Xalq cəbhəsinin görün neçə min şəhidi var Qarabağ üçün. Bugün hökumətdə olanlar o utanmadan İlham Əliyevin sözlərini təkrarlayan bizə düşmən, nə bilim virus və s. deyən adamlar harada qaçıb gizlənmişlər? Niyə yox idilər Qarabağ savaşında? Amma Xalq cəbhəsinin üzvləri, hərəkatçılar o prosesdə minlərlə şəhid vermişik. İndi deməli bunlar sən demə milli olublar, biz antimilli. Belə bir absurd ola bilərmi? Ona görə də hesab edirəm ki,
İlham Əliyev başda olmaqla hökuməti özündən çıxardan iki məsələ oldu. Bir, biz bu ağır şəraitdə xalqımıza izah elədiyi, marifləndirdiyi faktlarla, rəqəmlərlə ki, sənin aç saxlanmağının heç bir iqtisadi səbəbi yoxdur. Pul var, sənə vermirlər. Bax, bu. İkincisi, hökumət ümumiyyətlə alternativsiz sistem yaratmaq istəyir. Bax, görün, o tez-tez danışır, o yeni konfigurasiya olacaq. Nə deməkdir o yeni konfigurasiya? Yəni, müxalifət də bunların dediyini deyəcək. Bunların çəkdiyi cızığa düşəcək müxalifət və onların dediyini deyəcək. Mənə məlumat verdilər, Əli Hüseynov, indi birinci vitse-spikerdir, səhv eləmirəmsə, deyir ki, İlham Əliyevin çıxışını müxalifət də dəstəkləyir. Bunların təsəvvürünü ortaya qoyur, bu. Müxalifət niyə İlham Əliyevin çıxışını dəstəkləməlidir? Harda görünüb bu? Müxalifət ümumiyyətlə niyə görə, özü hansı çıxışını? İndi onu dünya mətbuatı da, Azərbaycan ictimai həyatı da nifrət çıxışı adlandırır. O çıxışında ki, müxalifəti düşməni elan edib, deyir, onu müxalifət dəstəkləyir. Bax, bunlar müxalifət təfəkkürü budur. Biz o təfəkkürə uyğun gəlmirik. Biz o çərçivəyə yerləşmirik. Bizim o dialoq imitasiyasındakı, o imitasiyada rol almamağımız və dialoqla bağlı konkret təkliflər ortaya qoymağımız, milli mənafiələrdən çıxış eləməyimiz hökumətin planlarını pozub və onu belə aqressivləşdirib. Əlbəy, Azərbaycanda avtoritar idarə etmə və insan haqlarının tez-tez pozulduğu bir şərait var. O biri tərəfdən isə Prezident İlham Əliyev dialoqlarla bağlı fikirlər səsləndirir. Sizcə indi dialoq mövzusunun açılmasının səbəbi nə ola bilər? Mən qismən danışmışam bu barədə. Onları təkrar eləmədən sizin sualınıza cavab verim deyim ki, hökumət başa düşür ki, vəziyyət ağırdır. Hökumət onu anlayır. Vəziyyətin ağırlığı nədə ifadə olunur? İndiyə qədər axı iqtisadiyyatla məşğul olmayıblar. Təmbəl və bacarıqsız adamlara Allah yetirib böyük neft pullarını, zəhmətsiz, milyardlar tökülüb başlarından. Nə qədər yiyiblər, korrupsiya ilə məşğul olublar, amma yenə də olub sosial problemlər üçün heç olmasa o pensiyanı, müəyyən müavinətləri verə biliblər, maaşları və s. İqtisadiyyat yoxdur. Yoxdur real iqtisadiyyat. Real sektor inkişaf eləməyib. İndi deməli, artıq hamı bilir ki, neft sektorunda böyük bir böhran var və yaxın vaxtda bu aradan qalxmayacaq. Bax, bu hökuməti bu təntidir. Hökumət bilmir ki, neftsiz dövrdə necə idarə edəcək? Neftin yəni baha olmadığı dövrdə. Neft hələ qutarmayıb, amma neftin pulları tükənir. Bax, bu hökuməti sıxır. O bir tərəfdən son illərdə baş verənlər, xüsusən 2019-cu ildə Milli Şuranın təşəbbüsü ilə keçirilən 19 yanvar və 19 oktyabr çıxışı mitingləri və sonra da 9 fevral parlament seçkiləri çox qabarıq şəkildə göstərdi ki, hökumətin sosial bazası yoxdur. Yoxdur. Millət çox narazıdır. Millətin imkanı olsa, Azərbaycanda ilk orta bab, belə yaxşı demir amma, demokratiya biraz yaxın, yarım azad seçki keçirilsə, İlham Əliyev hakimiyyəti itirəcək. Bunu onlar da gördülər. İlham Əliyevin deputat təyin etdirdiyi adamları regionlardan qovdu millət. Deməli, ona görə bunlar bilirlər ki, nəsə dəyişməlidirlər. Dünyadan da əvvəlki lobby sistemi çöküb. Əvvəlki o böyük lobby bir şirkəti qurmuşdular, lobby şəbəkəsi qurmuşdular, dünyanın hər yerində, Avropa Şurasında istədikləri qərarın qabağını alırdılar, Amerika Kongresindən 8 kongresmeni birdən sokar gətirirdi bura, Fətullah Gülənlə işbirliyi şəraitində. Avropa Parlamentinə müdaxil eləmişdilər artıq, ATƏT Parlament Assambliyasına müdaxil eləmişdilər, həmin o Küri diplomatiyası üçün ayrılmış pullarla. Axı, o jurnalist araşdırması çıxartdı ortalığa ki, elə 50 milyon avro ancaq Avropalı siyasətçilərin ələ alınmasına getmişdi. İndi o imperiyada çöküb və beynəlxalq təzyiqlər artır, ölkənin daxilində narazılıq artır, nəsə eləmək lazımdır. Amma bunlar başa düşmürlər ki, hansısa kosmetik dəyişikliklə, imitasiya ilə vəziyyət dəyişməyəcək. Onlar indi istəyirlər ki, görüntü yaratsınlar. Ki, cüya diyaloq görüntüsü var. Baxın, İlham Əliyev necə deyir? Deyir, heç vaxt belə bir hal olmayıb bu əvvəlki illərdən. İndi nə baş verib? İlham Əliyevin heç siyasi çevrələrdə tanınmayan bir məmuru, yenicə prezident aparatına şöbə müdürü təyin olunmuş bir məmur, bir neçə partiya sədri ilə görüşüb danışıb. Deyir ki, əvvəllər heç vaxt belə şey olmayıb. Bundan fəxr eləmək lazımdır. 17 il hakimiyyətdə olan, ondan əvvəl də 10 il atası hakimiyyətdə olan bir dövlət başçısı fəxr mi eləməlidir ki,
onların 27 illik hakimiyyətində bu bir ilkdir ki, hələ bir şöbə müdürü partiya sədrləri ilə danışıb. Görün, ölkə necə idarə olunubsa. Deməli, indi 27 ildən sonra bir prezident aparatının şöbə müdürünün bir neçə partiya sədri ilə danışmağı artıq inqilabi dəyişikliyi hesab olunur. Bax, budur məsələ. İstəyirlər imitasiya eləsinlər. İmitasiya eləsinlər ki, beynəlxalq təzyiq azalsın. İmitasiya eləsinlər ki, bəlkə xalqın bir hissəsində aldada bildilər. Xalqın daha bir hissəsini aldatmaq istəyirlər ki, səbirli olun, islahat gedir. Bax, islahat da buna görədir, islahat söhbətləri. İslahatın adından başqa nə var Azərbaycanda? Bax, İlham Əliyev çıxışlarında islahat, islahat, islahat. Hani o islahat? Əslində, müxalifətə, vətəndaş cəmiyyətinə qarşı baskılar daha da artır. İslahat söhbətindən sonra koronavirusla mübarizə dövründə 20 nəfər adam həbs olunub. Budur islahat. Sizcə əslində islahat necə olmalıdır? Əlbəttə. İslahat bütün dünyada olduğu kimi fundamental olmalıdır. Sistem dəyişikliyinə gətirib çıxarmalıdır, ölkəni açmalıdır. Əvvəla bununla bağlı bir konseptual fikir ortaya qoyulmalıdır. Bilirsiniz, islahat vəziyyətin tənqidi qiymətləndirməsindən başlayır. İslah sözündən götürülməyib islahat. Nə isə bir əyri olanı islah edəyərlər də. Düz olan hər şey əla gedirsə, nəyi islah edəcəksən? Bax, prinsipial, konseptual səhv hökumətdə budur ha. Hökumət, şəxsən İlham Əliyev, heç bir şeyin səhv olduğunu qəbulləmir, amma islahatdan danışır. Yaxşı, hər şeyi düz eləmişsənsə, əcəb eləmişsənsə, və nəyi dəyişəcəksən? Əvvəlcə etiraf olunmalıdır ki, bəli, bu günləri Azərbaycan əgər media azadlığına görə 168-ci rüsva edici yerdədirsə dünyada, deməli, işi səhv qurmuşuq, media azadlığı vermək lazımdır. Bugün bütün dünya Azərbaycandakı keçirilən seçkilərin qeyri-legitim olduğunu, xalq iradəsini ifadə etmədiyini xorla təsdiq edirsə, deməli, seçki keçirmək lazımdır. Bugün bütün dünyadakı hesabatlar Azərbaycanda hakimiyyət bölgüsünün olmadığını göstərirsə, deməli, hakimiyyət bölgüsü olmalıdır. Bütün hakimiyyət bir əldə cəmləşməməlidir. Bugün bütün dünyadakı hesabatlar bu ölkədə azad rəqabətin, siyasi hüquqların olmadığını deyirsə, deməli, azad rəqabət yaratmaq lazımdır, siyasi hüquqları etiraf eləmək lazımdır. Bizim üzərimizə götürdüyümüz o beynəlxalq konvensiyalarla üzərimizə götürdüyümüz vəzifələr var. Sərbəst toplaşma azadlığı, seçki azadlığı, birləşmək azadlığı, müxalifət partiyalarında birləşmək azadlığı, vətəndaş cəmiyyətində birləşmək azadlığı, bunlar təmin olunmalıdır. Bunların hamısı qəbul olunmalıdır. Bax, birinci oradan başlanmalıdır ki, İlham Əliyev qəbulləməlidir ki, bir ölkədə bütün hakimiyyət bir adama məxsus ola bilməz. Bir ölkədə normal icra hakimiyyəti olmalıdır, ondan asılı olmayan müstəqil parlament hakimiyyəti olmalıdır. Onlardan da asılı olmayan məhkəmə hakimiyyəti olmalıdır. Bax, birinci bunu qəbul etməli. Eləyə bilərmi? Mən hələ görmürəm, müşahidə eləmirəm bunu. Hökumət başçısı, dövlət başçısı qəbul etməlidir ki, onun özü də daxil olmaqla hökumətinin tənqidi normaldır. Buna görə adamlara düşmən filan adlandırmaq lazım deyil. Tənqidi qəbul eləməyəcəksənsə, əgər sən özünü toxunulmaz elan edəcəksənsə, heç bir islahatdan söhbət gedə bilməz. Qəbul eləməlisən ki, ölkədə çox partiyalı sistem olmalıdır. Kim real müxalifətçilik eləyirsə, aha, düşməndir. Ya deməli, həbs olunsun, ya təcrid olunsun, ya interneti kəsilsin. Axı, necə ola bilər axı bu adamlar? Əgər bütün sənin istədiyin kimi davranırlarsa, bütün məsələlərə sənin istədiyin nəzərdən baxırlarsa, nəyi müxalifət oldu bunun? Var da orada Siyavuş Novruzov, Ziyafət Əsgərov, nə qədər belə adamlar var da, nə deyirsən, ləbbeyk hamısına hə deyirlər. Gələk müxalifət deyilə desin. Əgər müxalifəti də sənə ləbbeyk deyənlərdən, sənin dediyinə oldu deyənlərdən ibarət təyin eləmək istəyirsənsə, millət onu qəbul eləyər, sənin hər dediyinlə razılaşan, çəkdiyin o çərçivədən kənara ayağını qoymağa cəsarət eləməyən adamları millət müxalifət kimi qəbul eləyər, deməli, İlham Əliyev o zaman islahatdan danışa bilər ki, indiki idarə etmənin qeyri-demokratik olduğunu qəbul eləsin. Sonra aydın bir konsepsiya təqdim eləsin. Və sonra da millətlə, elə müxalifətlə də açıq danışsın ki, gəlin indi bunun bir yol xəritəsini eləyək. Bəli, biz də qəbul edirik. Ölkə elə günə salınır ki, bir gündə bir fərmanla, bir qanunla düzəlməz. Bir yol xəritəsi olmalıdır. Amma ondan əvvəl islahatın zəruriliyi dərk olunmalıdır. Etiraf olunmalıdır. Onun proqramı elan olunmalıdır və millətlə bu barədə açıq danışılmalıdır ki, millətin içindən, hələ müxalifətdən də o islahatlara müəyyən bir dəstək olsun. O islahatlar real olmalıdır. O islahatlar gətirib ölkədə azad seçkiyə çıxarmalıdır.
axırı azad seçki ilə nəticələnməyəcəksə, sonu müstəqil məhkəmə hakimiyyətinin yaradılması ilə, azad mətbuatın təmin olunması ilə nəticələnməyəcəksə, hansı islahatdan söhbət gedə bilər, deməli bu imitasiya olacaq. Gerçək islahatlar isə mənim dediklərimə əhatə eləməlidir. Sizcə indi hansı mövzular iqtidar müxalifət dialoqunun mövzusu olmalıdır və bu mövzularda siz nələri təklif edərdiniz? Mən artıq o barədə də danışmışam. İndi qısaca təkrarlayıram onu. Biz elə o zaman Prezident aparatının şöbə müdürü Ədalət Vəliyev mənimlə görüş üçün müraciət eləyəndə bildirmişdik ki, biz hesab eləyirik ki, iqtidar müxalifət arasında müzakirə olunan məsələlər bunlar olmalıdır. Sərbəst toplaşma azadlığı, siyasi məhbusların azad edilməsi, seçki islahatlarının aparılması, təhlükəsizlik tədbirləri və Qarabağ. Milli təhlükəsizlik, yəni tədbirləri və Qarabağ. Bu məsələləri biz əsasən, təbii ki, başqa məsələlər də təklif oluna bilər, amma ən vacib bizim hesab elədiyimiz bu məsələlər müzakirə olunmalıdır. Siz bu böhranın qarşısını almaq üçün hökumətin tədbirlərini necə qiymətləndirirsiniz? Nəyə başqa cür etmək olardı? Ümumiyyətlə, razısız mı onların keçirdiyi bu tədbirlərlə bağlı, cərimə ilə və karantinin uzadılması ilə bağlı məsələn? Hökumət bir çox şeylər elədi, hamısını gecikərək elədi. Bax, bizim ardımızda gəldilər. İndi oturub onu kimsə bir monitoring eləsə, deməli, daha əvvəl sərhədlər bağlanmalı idi. Sərhədlər bağlandı, biraz gec bağlanıldı. Ona görə məsələn bizdəki vəziyyət Gürcüstandan fərqlənir. Gürcüstan daha tez bağlanmışdı. Eləmi? Növbəti məsələ. İlkin mərhələdə karantində saxlanılan adamları qorxutdular. Onlara neqativ mesaj verdilər. O, deməli, çadırlarda, soyuqda, qışda adamları saxladılar. Adamlar xəstəliyini gizlətdilər. Xəstə olanlar da qorxusundan karantinə düşməməyə görə xəstəliyini gizlətdilər. Burada səhv elədilər. Biz ilk gündən deyirdik ki, karantində olanlar üçün normal şərait yaradılmalıdır. Onsuz oteller boş qalıb. Həmin o, deməli, Olimpiya şəhərciyi boş qalmışdı. İmkan vermək lazım idi. Normal insani şəraitdə və təcrid olunmuş 100 adam bir yerdə necə karantin ola bilər? Yadınızda da ilkin mərhələdə Astara xəstəxanası, Cəllabat xəstəxanası böyük səhvlər idi. Biz o zaman dərhal dedik ki, xəstəxanalarda digər xəstələri məhdudlaşdırmaq yalnız təcili, xüsusi cərrahi əməliyyat və ağır xəstəliklər istisna olmaqla digər xəstəlikləri ertələmək xəstəxanaya götürməyi və xüsusi olaraq çoxlu sayda reanimasiya yerləri ayırmaq lazımdır xəstələr üçün. Sonradan Azərbaycan hökuməti yeni xəstəxanalar tikmək yolu ilə hərəkət eləməyə gəldi. Bizim yetərincə xəstəxanalarımız vardı bu işi görməyə. Əlavə xəstəxanalar tikilməlidir. Amma bu iki daşın arasında yeni xəstəxana ilə çatmarsan. Olanları düzgün istifadə eləmək lazımdır. Gec reaksiya verdilər. Biz ilk gündən dedik ki, həmin bu süni nəfəs aparatları almaq lazımdır. Ancaq 200-ün aldı. Bizim bilirsiniz, mən sizə açıq bir şey deyim. Bizim bəxtimiz gətirib. Bizdə bu Qərbi Avropada kimi olmadı bu COVID-19. Mən bu barədə internetim kəsilməmişdən ətraflı danışmışdım. Ümumiləşdirib araşdırmaları, beynəlxalq araşdırmaları ümumiləşdirib danışmışdım. Mən həkim deyiləm, tibbi biliklərim o qədər yetərli deyil. Amma mən bütün dünyadakı araşdırmaları oxudum. Science jurnalından, Bloomberg-dən tutmuş dünyanın aparıcı universitetlərinin araşdırmalarında hamısında göstərilirdi ki, çox böyük ehtimalla, indi son məlumatları bilmirəm, təsdiq olundu yoxsa yox, araşdırmalar gedirdi bunun üzərində, çox böyük ehtimalla biz keçmiş sovet vətəndaşları və keçmiş sovet məkanında, hətta sosialist düşərgəsində, baxın, Bolqarıstandan Çexiya, Slovakiya qədər, Pribaltikada qədər hər yerdə aşağıdır koronavirusla yoluxanlar da, ölənlər də. Bizə vaxtı ilə uşaq vaxtı vərəm əleyhinə, deməli, peyvənd vurublar. BCG vaksini bizim xeyli dərəcədə immun sistemimizi ağciyərdə xüsusən gücləndirib bununla bağlı. Bu, deyəsən, təsdiq olunur. Çünki fikir verin, bir ucu Monqolustandan, bir ucu Şərqi Almaniya qədər. Bütün o keçmiş o vaksini vaxtı ilə eləmiş ölkələrin hamısında itkilər azdır. Yəni, bizim bugün Allah eləsin axıra qədər az itki ilə başa vuraq, COVID-19-la bağlı Azərbaycanda itkinin az olmağı həmin bu faktorlarla bağlıdır. Yəni, bu əlahiddə Azərbaycana bağlı məsələ deyil. Bunlar hökumət hazırlaşırdı ki, onu təbliğatın qursunlar. Biraz da bizə yəqin ona görə acıqladılar. Onu təbliğatın qursunlar. Bir adam da tapıldı, kifayət qədər səyləri var. Götürdü biri təklif eləyib ki, İlham Əliyev milli qəhrəman elan olunsun bundan əlaqədar olaraq. Bəli, deməli,
Bunlar istəyirdilər ki, bunun bir kampaniyasını qursunlar. Bəs İlham Əliyev virusu buraxmadı Azərbaycana. Gürcüstana kim buraxmadı, Ermənistana kim buraxmadı, Ukraynaya kim buraxmadı, Belarusa, Qazaxıstana, Özbəkistana kim buraxmadı. Bu ölkələrdə yoluxma da, virustan ölüm də dünyadakı o ümumi statistikadan 50-60 dəfə aşağı qalır. Tək bizə aid deyil bu. Bütövlükdə bu coğrafiyada hamıya aiddir bu. Ona görə açığı bizim bəxtimiz gətirdiyim, biz çox pis vəziyyətə düşmədik. Amma məsələn, təkcə o süni nəfəs aparatlarını azalmağa görə biz çox pis vəziyyətə düşə bilərdik. Mən onu vaxtında deyirdim. Ona görə hesab edirəm ki, hökumət əksər düz addımları da hətta gecikmək ilə atdı. Deməli, indi son günlərdə elan eləyiblər ki, bunlar indi maska zavodu açıblar. Nəyə lazımdır o boyda böyük, demək, gündə 100 min, hətta 200 həll eləməli yox, o da bir əldə olmalıdır. O da bizə məxsus olmalıdır. Burada yaxşı bazar var, maska yaxşı gedəcək, onu da biz özümüz istehsal edəcək. Baxın, hər şeydə öz fürsətlərini axtarırlar. Və ən vacibi, COVID-19-la mübarizə təkcə virusla mübarizə deyil, həm də insanların sosial haqları uğrunda mübarizədir. Və bu məsələdə Azərbaycan hökuməti özünü çox pis aparıb. Mən biraz əvvəl bu barədə danışmışam, təkrarlamaq istəmirəm. Evdə oturmağa məcbur edilmiş adamları faktiki ac qoyublar. Bu qədər böyük kampaniyalardan sonra insanlar açıq-aşkar sosial şəbəkələrdə ac qaldıqlarını ishar eləyəndən sonra o yardım alacaq adamların sayını 200 mindən 600 minə qaldırıblar. Yeri gəlmişkən, mən az sayılı bizim sərbəst jurnalistlərimizə müraciət eləmək istəyirəm ki, imkan olsa bunun monitoringini eləmək lazım. Mən böyük şübhəm var ki, o 600 min adama pul veriləcək. Bunların hansı işi düzdür? Statistikaları düz deyil. Mərkəzi Seçki Komissiyasının məlumatları düz deyil. Bütün verdikləri məlumatlar yalandır. İndi biz necə biləcəyik ki, 600 min adama doğrudan da 190 manat verildi, yoxsa verilmədi? Bax, bunun da bir hansısa bir formadasa əslində monitoringinə ehtiyac var. Amma hökumət hər halda etiraf eləməyə məcbur oldu ki, 200 min deyil ölkədə işsiz. Ən azı 600 minini etiraf eləməyə məcbur oldu və hökumətin, bax, həmin o aclıqla çəkişən insanlara münasibəti, kiçik və orta biznesə münasibəti, bütövlükdə iqtisadiyyata münasibəti heç bir tənqidə dözmür. Ona görə tənqidi boğulurlar da. Çünki bu sahələrdə hökumətin etdikləri tam bir bacarıqsızlıq və bərbaddır. Bilirsiniz ki, artıq bir ildən çoxdur ki, hökumət sosial məsələləri müzakirə edir və minimum maaşı artırmaq, icbari tibbi sığorta, sosial paket və s. ifadələr tez-tez eşidirik. Bununla bağlı sizin siyasi izahınız maraqlı olardı. Bu sür deyil, bunu bütün ölkə bilir ki, bu 19 yanvar mitingindən sonra, xalqımızın o əzəmətini görəndən sonra, xalqımızın narazı olduğuna əmin olandan sonra hökumət məcbur oldu sosial məsələləri müzakirə eləməyə. Bu onunla əlaqədardır. Sonra da ilin axırında da gördülər ki, o verilmiş sərəncamlar ki, keçən il İlham Əliyev xalqın təzyiqi ilə verdiyi həmin o sosial sərəncamlarla sosial sahəyə ödəmələri 4 milyarddan artıb, 4.2 milyard artırıb manatla. Amma ilin sonunda gördülər ki, oktyabr bizim mitingimiz ərəfəsində, sonra biz 2 noyabra miting təyin edəndə gördülər ki, xalqın narazılığı azalmayıb, artıb. Deməli, xalqın narazılığını görürlər. Bax, buna görə hələ bir şey eləməsələr də sosial mövzulardan çoxlu danışırlar. Niyə görə bir şey eləməsələr də deyirəm mən? Birincisi, keçən verilən o sərəncamlardakı o qiymət artımını elə minimum əmək haqqında, maaşlarında, pensiyalarında artımını artıq bahalaşma yeyib. Hər kəs özünə sual versin. Ötən ildən bəri olan bahalaşma sizə o maaşınızda, müavinətlərdə artan 40-50 manatı aylığı yeyib yoxsa yeməyib? Mən əminəm ki, yeyib. Çünki rəqəmlər var ortalıqda. Təkcə elə ixrac məhsullarının qiymətinin qalxması, yəni kənardan bizə gələn, bizim ithal elədiyimiz məhsulların qiymətinin artması göstərir ki, rəqəmlərlə sübut edir ki, həmin o sərəncamla artırılan maaş, müavinət, pensiya artımını üstələyib qiymət artımı ilə bağlı. Ona görə də hesab edirəm ki, hökumət gerçəkdən də sosial islahatlara getməlidir. Nə olmalıdır bu? Baxın, biz yenə də əksər göstəricilərə görə MDB-də ən geridə qalmış ölkəyik. Mənə xüsusən ağır gəlir ki, heç bir sərvəti olmayan bizim qonşularımız, blokada vəziyyətində üstəlik olan Ermənistan, Gürcüstan, heç bir sərvəti yox, əksər göstəricilər də bizi hələ də üstələyirlər. Ona görə də hökumət çox ciddi sosial proqram başlamalıdır. Nədir bu? İlk növbədə uşaq pulu verilməlidir vətəndaşlara.
Bunun heç bir izahatı yoxdur. Hətta Rusiyada verir. Heç bir izahatı yoxdur. O cür özü üçün əslində hər cür şərait yaratmış Almanya belə uşaq pulu verirsə, Fransa bunu eləyirsə, Azərbaycanın bu günündə mütləq uşaq pulu verilməlidir. Tibbi sığorta qətiyyən ertələnməməlidir. Nədir ki orada? Təqribən həmin bu il onu ertələməklə hökumət haradasa bir 300 milyon manat qazanacaq. Nədir 300 milyon manat Azərbaycan üçün? Bir il formula bıraq həşdədiləri puldur. Ayıb deyilmi? Bax, bir dənə o Azərbaycan landramatı ilə 2 il ərzində, 2012-2014-cü illərdə bir dənə Danske Bank vasitəsilə apardıqları pulun dəyəri 5 milyard manat idi. Yəni, bu il tibbi sığortanın ölkənin yarısında təxirə salınmasından əldə edəcəkləri 300 təqribən milyon manatın 17 misli 2 ildə oğurlayıblar, ancaq bir bank vasitəsilə. Nədir bu millətə zülm edirlər ki, o tibbi sığortanı kəsirlər? Minimum əmək haqqı, pensiyalar yenidən artırılmalıdır. Maaşlara yenidən baxılmalıdır. Azərbaycanda maaşlar çox aşağıdır. O orta aylıq əmək haqqı heç kim aldatmamalıdır. O orta aylıq əmək haqqı bir sıra sahələrdə, dövlət qulluğunda, SOKAR'da və bir sıra sahələrdə olan o yüksək əmək haqqının başqaları ilə bölüşməsi nəticəsində əldə olunur o 712 manat. 712 manat özü bir pul deyil. Amma Azərbaycanda gerçəkdən də onu alanlar çox azdır. Onu da bir araşdırma istəyir ki, nə qədər adam gerçəkdən də 712 manat və daha yuxarı maaş alır Azərbaycanda. Həddindən artıq azdır. İşsizlik gerçəkdən qeydə alınmalıdır ölkədə. İndi sadəcə bu koronavirusa görə yox, 600 min adamı. Bu 600 min adam indi yaşaya bilmirsə, sabah necə yaşayacaq? Bunlar işsiz kimi götürülməlidir statistik uçota və bunlara işsizliyə görə müavinət verilməlidir. Gerçəkdən iş yerləri açılmalıdır. Hökumət təcili şəkildə real sektora, istehsala, ixrac yönümlü istehsala sərmayə qoymalıdır. Bank faizləri aşağı salınmalıdır. Banklar hamısı öz əllərində. Kimindir banklar? Bizimdir, özlərindir. Ona görə də bank faizləri ilə milləti məhv edirlər. Ucuz kredit vermək lazımdır. Hal-hazırda kiçik və orta biznesi ayaqda saxlamaq ən əsas prioritetlərdən olmalıdır. Bu həm də sosial məsələdir. Siz indi məndən sosialı soruşursunuz. Kimsə fikirləşə bilər ki, mən kiçik və orta biznesdən niyə danışıram. Bu çox ciddi bir sosial məsələdir. Məşğulluq məsələsidir. Yüz minlərə, milyonlara iş vermək məsələsidir. Ona görə də bax, bu məsələlərin hamısına ciddi yanaşılmalıdır. Azərbaycan cəmiyyətinin problemləri həll olunmasa, Əli Kərimlini, bir başqasının internetini bağlamaqla, sizdən bu aldığınız müsahibə, indi Allah eləməsin, əlinizdən almaqla, tutaq ki, bu da istisna deyil, bilmirin, gedib çıxacaq, yoxsa çıxmayacaq. Tutaq ki, bu çarə deyil, bunu başa düşməlidir, bunu İlham Əliyev şəxsən başa düşməlidir. Bunu Əli Kərimli deməsə də, sabah bir başqası deyəcək. Birisi gün bir başqası deyəcək. Yaxşı, biri deməsin, yüzü deyəcək, o bir nəfər tirajlı adamın sözünü əvəz eləyəcək artıqlaması ilə. Yaxşı, bəlkə indi kimisə tanıyırlar, o deyəndə çox adam baxır, çox adam eşidir. Yaxşı, hesab eləyə bilərsən ki, güya onun mən indi blokadiya almaqla, həbs eləməklə, nə bilim, öldürməklə, internet blokadası ilə, tək məndən getmir söhbət, danışanları kəsdim. Bu insanların problemi həll olunmayacaqsa, o insanlar mütləq narazılıqlarını ifadə eləyəcəklər. İfadə eləməsələr daha pis. İfadə eləməsələr, deməli onlar içdən yığılacaqlar, yığılacaqlar, günün birində partlayacaqlar. Ona görə də hökumət siyasətə uşaq oyuncağı kimi baxmamalıdır. Çox primitiv yanaşırlar siyasətə. Mən bircə örnək vermək istəyirəm. 2013-cü ilin prezident seçkilərində Milli Şuranın sədri, hörmətli Cəmil Həsənli, vahid namizəd kimi göstəriləndə hökumət xüsusi bir narahatlıq keçirmədi. Çünki Cəmil Həsənlinin o zamana qədər ki profili daha çox ziyalı profil idi və açığı hesab eləmirdilər ki, Cəmil Həsənli onlara çox böyük bir baş ağrısı olacaq ilkin mərhələdə. Hətta aralarında məmnunluğunu ifadə edənlər də vardı. Cəmil müəllim 6 dəqiqəlik 9 çıxışı ilə 54 dəqiqə danışdı. 54 dəqiqə danışdı. Azərbaycanın oldu ən populyar siyasətçisi. İlham Əliyevi tərtəmiz seçkidə uddu. İlham Əliyev məcbur olub heç bir xarici qonaqsız və xəlvət inaqurasiya keçirtdi. ATƏT o seçkiləri rüsva eləyib təsdiq elədi ki, seçkilər 58% saxtalaşdırılıb. Alın, bu da nəticə. Bir cəsarətli adam, intellektual adam, ondan əvvəl
böyük dəstəyi olmayan bir şəxsiyyət çıxdı ortalığa və 6 dəqiqəlik çıxışlarla sizin bu media imperiyanızı, bütün bu güc strukturlarınızın hamısını rüsva elədi, qaldız əlində aciz. Birisi gün bir başqası çıxar ortalığa. O birisi gün daha bir başqası çıxar ortalığa. Əsas odur ki, siz haqsızsınız. İlham Əliyevin siyasəti yaratmaz siyasətdir. Xalq bu siyasətdən narazıdır. Xalq çox narazıdır. Və bu xalqın narazılığı aradan götürülməsə, kimin təcrid olunmağı, kimin tutulmağı, kimin öldürülməyi problemin həlli deyil. Bunu nəhayət başa düşsünlər. Əli bəy, ekspertlər qiymətləndirir ki, hazırda hökumət sosial duruma görə, ölkədəki sosial duruma görə narahatdır. Sizcə hökuməti müxalifətlə söhbətlərə getmək istəyinin səbəbi budurmu? Həm də budur. Həm də budur. Narahatçılar və xalqa mesaj vermək istəyirlər ki, bilirsiniz, elə müxalifətdə bizlə hesablaşır. Həqiqi diyaloq istəmirlər axı. Mən biraz əvvəl danışdım, təkrarlamayayım. Həqiqi diyaloq istəmirlər, görüntü yaratmaq istəyirlər. Həmin o ac, çarəsiz adama mesaj verirlər ki, bax, müxalifətlə də biz razılaşmışıq. Onlarla da oturduq, danışdıq. Onlar da bizim o çəkdiyimiz çərçivənin içində hərəkət eləyəcəklər. Gedin dözməkdən başqa çarəniz yoxdur. Bunun mesajını vermək istəyirlər. Gerçək müzakirə istəmirlər ki, gerçək müzakirəni aparırıq da, bəs mənim verdiklərim təklifdir də. Bir an düşünün ki, bax, bir hipotetik olaraq düşünək ki, müxalifət dedi təkliflərini, hökumət də götürdü onları elədi. Nə olardı? Bax, indi mən deyirdim ki, vaxtında sərhəd bağlansın, bağlayırdı. Deyirdim ki, süni nəfəs aparatı alıb gətirmək lazımdır, gətirirdi. Deyirdim ki, qışın vaxtında, fevral, mart ayında cəmaatı karantində, çadırda saxlamaq olmaz. Deyirdi ki, çox düzgün fikirdir. Biz dərhal bunu eləyirik, tax ki. Deyirdim ki, adamlara pul vermək lazımdır, verirdi pul. Hökumətin nüfuzu artardı, yoxsa azalardı? Artardı. Bunu başa düşmək lazımdır. Hətta mən deyirəmsə, müxalifət deyirsə, hə, ola bilsin ki, bizə də rəğbət biraz artardı. Olsun. Amma əsas sən bu işi görəcəkdin. Bu millətə bu pulu sən verəcəkdin. Hətta mən təşəbbüs eləmişəmsə də belə, bu 6-7 milyon insana, evdə qalan, dolanışığı olmayan, uşaqlı, böyüklü insanlara sən 300 manatdan pul versəydin, sənin öz hörmətin artacaqdı. Bu da elə olurdu iqtidar-müxalifət dialoqu da. İqtidar-müxalifət dialoqunu kimsə deyəsən, ümumiyyətlə yığışıb bircə iş görmək kimi başa düşürlər. Elə deyil. Mən yenə də müxalifətində qalacağım, sən yenə də iqtidarlığında qalacaqsan. Amma biz sivil yolundan danışıb bir-birimizə fikrimizi çatdıracağıq və dava eləmədən, bir-birimizi əzmədən, düşmənçilik eləmədən fikir yarışı eləyəcəyik. Bu nəzərdə tutulur. İndi mən də bu təklifləri verirəmsə, əslində normal hökumət götürüb o təklifləri eləməli idi. İndi pis mi oldu ki, mərkəzləşmiş istilik sistemi neçə illərin başında birinci dəfədir ki, deməli, aprelin 25-nə qədər işləyəcək. 10 gün artırdılar. Hər səndə ki, az artırdılar. Biraz da artmalıdır. Hesab edirəm ki, ən azı mayın 4-nə qədər orada artmalıdır. Çünki görürsünüz ki, havalar düzəlməyib. Pis mi oldu? Hökumət buna görə uduzdu mu? Kimsə dedi mi ki, yox, bunu Əli Kərimli demişdi, siz bunu artırdınız, ar olsun sizə. Deyən oldu mu? Yox. Əksinə hamı dedi ki, hökumət düzgün addım attı. Mən də deyirəm ki, düzgün addımdır. Mərkəzləşmiş istilik sistemini daha uzun müddət bu il istisna hal kimi saxlamaq. Yəni, bu məsələlərlə bağlı bizim təkliflərimiz ortalıqdadır. Hökumət onları eləsə özü qazanacaq şəxsən. Amma imitasiyanı yenə də əsas götürsə ki, mənim dediklərimi şəksiz şübhəsiz qəbul eləyən, hətta elədiyim absurd hərəkətlərə etiraz eləməyə cəsarəti çatmayan, partiyalar ancaq müxalifət kimi qəbul eləyəcəm. Ancaq onları yığıb qabağıma, onlara monoloq deyəcəm. Onlar da gedib sakit oturacaqlar yerlərində. Özü heç nəyə nail olmayacaq. O seçdiyi partiyalarda məhv eləyəcək. Necə xalq elə bir partiyaya müxalifət saya bilər ki, o hökumətin dediyindən kənar heç nə deyə bilmir. O yalnız hökumətlə hesablaşır, xalqın sözünü demir. Ona görə də hesab edirəm ki, əlbəttə, sosial məsələlər hökuməti xeyli dərəcədə düşündürüb, narahat eləyib, amma yenə də imitasiyadan kənara çıxa bilmirlər. Yenə də gerçək diyaloq və gerçək sosial problemlərin həllini istəmirlər. Siz deyirsiniz ki, hökumət sizlə diyaloqa girməyin sadəcə görüntüsünü yaradır. Bəli. Yəni, bu real deyil. Və sizcə real diyaloqa girməkdən onları nə çəkindirir? Nəticə olmalıdır axı. Real diyaloq olsa nəticə olmalıdır axı. Real diyaloq oldu, tutaq ki. Birincisi, qəbul eləməlidirlər mahiyyətli məsələlər danışmağa. Real diyaloq nə zaman olacaq? Qəbul edəcəklər ki, bəli, biz
siyasi məhbusların azad olunması məsələsini, seçki islahatı məsələsini, sərbəst toplaşma azadlığı məsələsini, Qarabağ məsələsini və digər fundamental məsələləri müxalifətlə oturub danışmağa razıyıq. Bunu etiraf eləməyi özlərinə bunlar məqlubiyyət sayırlar. Təsəvvürləyin. Çünki təfəkkür dəyişmir. Real dialogdan qabaq təfəkkür dəyişməlidir. Bunu deməlidirlər. Bunu deyəndə millətdə ümid yaranacaq. Deməli, siyasi məhbuslar azad ola bilər. Deməli, Qarabağla bağlı iqtidarlı, müxalifətli vahid siyasət ortaya qoyula bilər. Deməli, bu gün olmasa da sabah seçki islahatı ola bilər. Deməli, ölkədə bir ümid yaranıb ki, sərbəst toplaşma azadlığı olacaq. Və başlandı real dialog tutaq ki. Oturdu dövlət başçısı, real müxalifətin liderlərindən bunu danışdı. Nə olacaq ondan sonra? Ya bunlar həll olunmalıdır, ya da həmin o real müxalifət çıxıb yenə millətə deyəcək ki, biz getdik danışdıq, onların dəyişmək fikri yoxdur. Hökumət də başa düşür ki, bu məsələləri həll eləmək fikrində deyil hələ. Ən azı hələlik, indiki gərginlik yetmir ki, hökumət qərara gəlsin ki, yox, mən razıyam, siyasi məhbuslar da buraxılsın, sərbəst toplaşma azadlığı da olsun və s. islahatlar da olsun. Hökumət buna hazır deyil, ona görə real dialogdan qaçır. İndi faktiki böhrandır da, yəni kiçik biznes, hamısı bağlanır, hakimiyyət yaxşı bacarmır və sizcə bu hakimiyyətin reputasiyasını zəiflədəcək yəni? Əlbəttə, əlbəttə. Deməli, bilirsiniz, hər bir böhran həm də imkandır. Mənim sözüm deyil də, indi bu bilirsiniz, artıq aforizm kimi qəbul edilib. İmkandır bacarıqlı adamlar üçün. Əslində, İlham Əliyev hökuməti bacarıqlı olsaydı, indi bizim yaşadığımız problemlərin həllinə heç olmasa, daha əvvəl demirəm, heç olmasa 15-ci ildən başlayardı. 14-cü ilin sonunda neftin qiyməti düşdü, birdən-birə bizim rezervlərimiz əriməyə başladı. 2015-ci ildə devalvasiya dalınca gəldi, millət müflisləşdi, yadınızdadır. Bax, həmin dövrdə heç olmasa, bizim o zaman çox sayılı təkliflərimiz olmuşdu. Heç olmasa, o zaman başlamalıydı bu real islahatlara. 5 il böyük müddətdir. Təsəvvür edin, əgər 2015-ci ildə bu islahatlar başlasaydı, indi Azərbaycanda gerçək iqtisadiyyat qurulardı, qeyri-neft sektoru qurulardı, ixrac yönümlü çoxlu belə deyə, iş yerləri açılardı. Bunun hamısı üçün fürsətlər o vaxt qaçırılıb. İndi yenidən, xeyli gecikməklə olsa da bu işləri görmək olar. Amma bunun üçün axı bacarıq lazımdır. Bunun üçün axı xalqı sevmək lazımdır. Bunun üçün axı xalqın sərvətini özünə qaytarmaq lazımdır. Bax, bu saat indi hökumət neynəməlidir? Deməlidir ki, bəli, biz də qəbul edirik ki, yalnız neftə istinad eləyən iqtisadiyyat özünü doğrultmayıb. İndi biz yeni bir dönəmə gəlirik. Yaxın perspektivdə neftin qiymətinin qalxması gözlənilmir. O neftin qiyməti biraz sabitləşənə də artıq yeni texnologiyalar, bərpa olunan enerji, ümumiyyətlə daha neftin hesabına yürümək, ayaqda qalmaq uzaq perspektivdə mümkün olmayacaq. Gəlin millətcə əl-ələ verək, gerçək iqtisadi sistem quraq. Biz buna hazırıq. Bundan ötürü həm siyasi islahatlar konsepsiyası təqdim olunmalıdır millətə, həm iqtisadi islahatlar konsepsiyası təqdim olunmalıdır millətə. Bu, rəqabət mühitinin, azadlıq mühitinin bərpa olunması mümkün olmasa, yalnız iqtisadi tədbirlərlə problem həllini tapmayacaq. Baxın, bax, birinci məsələ ki, Azərbaycan iqtisadiyyatı elə vəziyyətə salınıb ki, bizə mütləq hava, su kimi xarici sərmayə lazımdır. Xarici sərmayə bu şərtlər altında bura gəlməyəcək. Heç daxili sərmayə də gəlməyəcək. Nə oldu? Millətin içindən 5-6 milyarder çıxıb, Rusiyadakılar qorxusundan bura gəlmir. Türkiyədəkini də birləşdilər, yığışdılar, Mübariz Məsimi oğlunu da 1 milyar deyir də indi həbs elətdiriblər. Yəni, bu millətin nə zəngini bura pul qoymur, nə xarici sərmayədər bura pul gətirmir. Baxın, 2019-cu ildəki böhran yox idi. 2019-cu ildə bütövlükdə ilin nəticəsinə görə xarici sərmayələr 40% azalmışdı. Yerli sərmayə 21%. Yəni, bu hər şeyi bu COVID-19-un üzərinə atmasınları. Ölkədə elə mühit var. Ona görə də indi o islahatlar ciddi şəkildə millətə təqdim olunmalıdır.
məhkəmənin müstəqilləşməsinə keçmək lazımdır. Azad mediyaya imkan vermək lazımdır. Azad və sərbəst şəffaf tenderlərə keçmək lazımdır. Milləti inandırmaq lazımdır ki, yaxşı başımız divara dəyib ağıllanmışıq, bundan sonra əvvəlki kimi etməyəcəyik. Millətə bu güvəncə verilməsə, ay amnistiya eləyəcəklər, kapital amnistiyası eləyəcəklər. Kim inanacaq ki, sizin amnistiyaya? Bir-bir balaca pullaşan kimi tutub əlindən alırsınız. Monopoliya durdurulmalıdır. Korrupsiya sistemi durdurulmalıdır. Adamın nə qədər pulu var axı daha. Hər şeyiniz var. İndi heç olmasa korrupsiyanı, monopoliyanı durdurun. Kiçik və orta biznesin inkişafı üçün xüsusi güzəkli şərtlər təmin edin. Bank kreditlərinin, indikilər demirəm, indikilərin faizini dayandırmaq lazım böhran dövründə. Çox aşağı faizlə iqtisadiyyata, real sektora kreditlər vermək lazımdır. Simvolik faizlərlə. Bu faizləri də dövlət ödəməlidir əslində. Və kiçik və orta biznesdən başlayaraq ölkənin real iqtisadiyyatını qurmaq lazımdır. Amma hakimiyyət, yəni hər nə olsa, həmişə devalvasiya olsun, böhran olsun, həmişə bir yol tapıb manipulyasiya edir cəmaatla necəsə. İndi də bəlkə COVID-19 bu situasiyanın özündən istifadə edib bunu örtbasdır da eləyə bilər. Əslində, bilirsiniz, örtbasdır heç uğurundan eləyə bilmirlər. Aha, belə deyib başdan eləyirlər. Örtbasdır onda olar ki, cəmaat onu qəbul etsin. Cəmaat onu qəbul eləyirmi? Bax, bizim indi müstəqil sorğu şirkətləri yoxdur. Çox təəssüf ki, nəyimiz var ki, vətəndaş cəmiyyəti məhv edilib. Biz ölkədə normal seçki yox, müstəqil sorğu şirkətləri yox. Ancaq biz sosial şəbəkələr üzərindən sorğulara etibar eləyə bilərik. Mən şəxsən daha çox baxıram böyük YouTube kanallarının keçirdiyi sorğulara. Niyə görə orada 100 minlərlə adam baxır və 10 minlərlə adam iştirak eləyir. Düzdür, o da daha çox belə deyək də, qəbul edək ki, daha çox müxalif mövqeyli insanları bu hal-hazırda YouTube-a baxırlar. Bir neçə faizdə gələr yoğun üstünə. Amma o sorğuların nəticəsinə baxın, millət bir mənalı şəkildə hökumətin təbliğatını da rədd edir, AS TV-sini də rədd edir, deputat təyin elədiklərini də rədd edir. Bugün hökumətin adından sözçü kimi çıxıb ortalığa sizin dediyiniz o argumentləri deyən adamları polisin dəyənəyi olmasa rayonlardan qovarlar. Necə ki, qovurdular seçki vaxtında. Millət əgər onu qəbul eləmirsə, sizin o dediyiniz bəhanələri, harda bu elədilər bunu, deməli, belə deyək ki, xalqı aldatdılar, aldada bilmirlər. Xalqı zorla susdururlar sadəcə. Ölkədə bir polis idarə etməsi var. Polis rejimidir, rəsmən. İndi bu karantin dövründə də ümumiyyətlə məşq eləyirlər. Əslində bunlara ləzzət edir. İmkanları olsa bizi ömürlük karantində saxlayarlar. Şimali Koreya idarə etməsi də əsl rahat. Evdən çıxanda da SMS-lə icazə almalısan, saat hesabı qayıtmalısan, 5 nəfər bir yerə yığışa bilməz. Hökumət üçün belə ən gözəl idarə etmədir. Bu cür saxlayıblar milləti. Yoxsa hansı argumentinə xalq inandırıblar? Necə xalq inandırmaq olar ki, biz yaxşı eləyib 48 milyar doğrayıb aparmışıq offshore-lara? Necə, hansı xalq bunu qəbul edir? Necə xalq inandırmaq olar ki, bu pulun sənə dəxli yoxdur? Götürüb o televiziya rəhbəri qoydular. Murad Dadaşov, o demişdi də, neftin xalqa dəxli yoxdur. İndi onun televiziyasının millətə dediyini millət qəbul edəcək. Milləti aşağılamaq lazım deyil. Mən şəxsən özüm sosial şəbəkələri ciddi monitoring eləyən adam kimi deyirəm ki, millətimizin yüksək səviyyəsi var, məlumatlıdır, çox ayıqdır, hələlik qorxusuna qalib gələ bilmir. Bax, bizim bu saat millətimizin bir dənə qüsuru var ki, hamılıqla hələ qorxumuza qalib gələ bilməmişik. Biz onu bir dənə bacarsaq, ölkədə dəyişiklik yaxın məsafədədir. Hökumət manipulyasiya edib xalqı aldada bilmir. Və ona görə də qəzəblidir. Baxın, yeri gəlmişkən, indi bu gün indi 9 gündür səhv eləmirəmsə, deməli, mən internetə çıxışım yoxdur. Bu aralar necə hesab edirlər? Hökumətin dəstəyi artıb, hökumətin nümayəndələrinə baxanlar artıb, indi cəsarət eləyib, YouTube-da çıxışlarını, şərh bölümünü aça bilərlər millətin üzünə. Bu özünü aldatmadır. Millət çox narazıdır hökumətdən və indi aparılan siyasətlə milləti aldatmaq mümkün deyil. Millət həqiqəti bilir. Bilirsiniz, həqiqət hətta az bir tirajından da deyilsə, onu millət bir-birinə yayır və o həqiqətin yayılma sürəti çox yüksəkdir. Millətimiz ayıqdır, onu aldatmaq mümkün deyil.